Salam, biz Zaqatalıdan Tural Turan, Avroviziyada axıra qalan 5 namizədlərdən birik. Ana! Ana! Biz 2000-ci ildə Zaqatalı şəhərindən olmuşuq. Ailə tərəfindən çox azad böyüdüldüyümüzü deyə bilərəm. Musiqi məktəbinə getməmişik. İlk dəfə fortepiano ilə tanışdığımız məktəbdə olub. Hansı ki, həmin piano bizə o qədər maraqlı gəlmişdi ki, dərslərdən yayınaraq gizlindən mahnıları öyrənməklə məşğul olurdu. İnstrumental savadımızın təməlini məhz həmin o məktəbdəki piyanoyu borcluyuq deyə bilərik. Ata da gördü, daha el çəkmirik, bizə ikinci əl bir sintisator aldı. Sonralar gitar da ifa etməyi öyrəndik. Enişli yoxuşlu, lakin böyük düşündüyüm zaman dəhşət, ekstrem və əyləncəli bir yeni yetmək dövrü keçirdiyimizi düşünürüm. Bir gün Instagramda gəzinirdim, birdən qarşıma İctimai TV-nin yayınlamış olduğu video çıxdı. Videoda hər kəs Eurovision-a gedə bilər, sadəcə özünüz yazan mahnını göndərin kimi cümlələr var idi. Biz də götürdük, əvvəldən özümüz çıxartmaq üçün yazmış olduğumuz mahnını demo şəklində yarışmaya göndərdik. Heç geri dönüş edərlər deyə düşünmürdük, açıq yarışmanın bitməsinə 3-4 gün qala biz mahnımızı göndərmişdik. O qədər insanın içərisindən seçilmişik və sona qalan 5 nəfər namizədin içərisindəyik. Rəqiblərimiz güclüdür. Bizi bu yolda dəstəkləyən hər kəsə isə dərin minnətdarlığımızı bildirir və bu yolun sonuna qədər bizimlə olacaqlarını ümid edirik. Sevgi ilə qalın. You may say I'm a dreamer, but I'm not the only one.